Hazreti Məsumu. İmam Rıza Aleyhisselam'ın batısıdır. İmam Rıza Aleyhisselam'da bir anadan, bir atadan dünyaya gelen 4 tane batısı var. Onların 37-38 tane evlatları vardı İmam Hüseyin Kazım'ın. Ama bir anadan, bir atadan İmam Rıza Aleyhisselam'ın dünyaya gelen 4 tane batısıdır. Fatıma-i Kübra, Fatıma-i Suğra, Fatıma-i Hüsna, Fatıma-i Yukra. Fatıma-i Kübra bu hanımdır. Hazreti Məsumə. Onu ziyaret eləmək, xanım Fatıma-i Zəhranı ziyaret eləmək kadar sahab adam elde edilir. Fatıma-i Suğra Bakıdakı Həkimə xanımın qəbridir. Fatıma-i Vüsta, Fatıma-i Vüsta. Yok. Burada Rəşd tərəfdə dəfn olub. Rəşd'də. Ha, o birisi Fatıma'daki dəfn olub İsfahan'da. Rəhimə xanım var. Onların sənədləri yoxdur. Ola bilər ayrı arada olsun. Amma əsası bu ki, bura ziyarətə girəndə birinci 34 dəfə Allahu Ekber, 33 dəfə Subhanallah. Yəni Elhamdülillahla Subhanallahı yerini dəyişib deyib sonra girirsiniz içəri. Oldu qapıda eləcəyiniz. 33 dəfə. O bir sözünü deyəndə bu qapıdan çıxırsınız. O Allahu Ekber 34 dəfə. Elhamdülillah. Yerini dəyişib. Allah. Elə eyni zikr eləyəcəyik amma yerini dəyişib. Eyni zikr eləyəcəyik. Allahu Ekber nə yerini dəyişib? 34 dəfə deyəcəyik. Sübhanallah. 34 dəfə. Bu Ayetullah Mirzə Cavad Təbrizi, yani böyük İslam alimlərindən biridir. Bu alimlər Təbrizdən də böyük alimlərdən də Nəcəf alim olub. Onun böyük ustadları olub, həmin ustadların adı həmin orada yazılıb. Və burada ikincisi Rıza Bahaddinidir, Ayetullah Rıza Bahaddinidir. İrfanda, əxlaqda o qədər yüksək bir adam idi ki, həddindən artıq da böyük bir bu çöllərdə ibadət edəndə vəhşi heyvanlar bundan ləzzət alır, bunu qoruyarmışlar. Yəni çox böyük ariflərdən biri idi, bizim də qonşumuz idi, görmüşdüm mən burada. Bu da böyük alimlərdən Ayetullah Ərakinin qəbridir ki, biz ona təqlid eləmişik. Ayetullah Ərakin, o da böyük fazil alimlərdir. Və bu Xıbrəqan məclisinin rəisi Ocan Zətağanın qaynatası Ayetullah Meşkinin qəbri. Və bu Meşkinin ağanın qəbridir. Qundurak. Bu da bizim öz həm şəhrimiz Ayetullah Fazıl Lənkəranının qəbridir ki, düşün həm şəhrimiz. Fazıl Lənkəranı. Onun qəbirləri də şəfaətdir deyə. Onlar vurulur. Orada da ki, Ayetullah Hacı Şeyx Əbdülkərim Hayri Yəzdi. Və o birisi qəbirdə ki, Seyyid Sədrəddin Sədədi. Bu Ayetullah Hacı Şeyx Əbdülkərim. Bu da Muhammed Rıza Musevi Gülpayqanın qəbridir. Bu da böyük alimlərdən birisidir. Bu Əl-Mizan təfsirinin müəllifi, böyük filosof, müfəssir Ayetullah Seyyid Muhammed Hüseyin Təbatəbayinin qəbridir. Ki, böyük alimlərdən birisi olub. Həmin orada ustadlarının adı yazılıb ki, kimlər onun ustadı olub. Həmin o Ayetullah Naimdə Seyyid Əbül Həsən İsfahanı, Seyyid Hüseyin Badıqubeyi, yəni Bakılı. Bu Bakı alimdə həmin onun, Seyyid Hüseyin Badıqubeyi həmin onun ustadı olur. Seyyid Əbül Qasım Fonsarı, Hüccət, Mirzəli İrəvani, ki bizim, o da bizim Azərbaycandan olur. Mənə Əllama Təbatəbayın ustadı olur. Və başqaları da ki, həmin orada yazdım. Tələbələri də ki, bu günləri Cavad Amilidir, Şəhid Mütəhəri, Musa Səd, başqa Şəhid Behişdir, bu ağanın tələbələri.
Bursa Seyyid Ahmet Han Sarnıga. Şehit Dehan. Sen divan kurmuşsun. Şehit mühendisi. Ha, burada, ha, kabri burada da maçı bunun duvara vurdu. Üstünde Kur'an, üstünde Kur'an ayeti yazdı burada. İnna lillahi ve inna ileyhi raciun. Ona göre yere vurmuyor. Şehit mühendisi. Şehit mühendisi. Cevdet Ayetullah büyük ariflerden birisi. Ayetullah Behçet'in kabridir. Həqiqətən də zamanəsində ən böyük ariflərdən, ən böyük mərci təqlidlərdən birisiydi və Allaha gedən həmin o yol ki var, bəndəlik yolunu bu kişi həqiqətən də keçib və bütün müçtəhidlərin qəbirlərində çox qədər fəzilətlər yazılmışlar. Bu ağanın qəbirində bir dənə əl-əbd, yəni ki, bəndə sözü, bəndə Bəhcət. Muhammed Tegi Bey'de bir daha bu sözler yazdı. Yani özlerin... Çık. Hepsi... O da onun yaşayışıdır ki, üstadları kim olur, necə yaşayıp, kimlerden ders alır ve həmin olur, orada yazılırlar. Ki, en zamanlığında seyir üsulukta, irfanda, böyük-böyük dərəcələri çatan bir ağa idi ki, rəhmətə getirdi. Allah'ın... Neçə yaşında rəhmətə getirdi? 94 yaşında. Burada da ki alimlerin kabirleri. Burada kabirleri burada olup düzeldiler de. Bunlar böyle alimler. Bu Rafun Mehmet Ümit'teki nümayetlisiydi. Mesela bunları şehit edildiler bazıları. Ben de şehit medeni. Çoxlu alimlərin qəbirləri var, amma ki onlar xanımlar tərəfdə. Hələ olanı bozulur. Ruhlarına salavat düşürür.